Şəki şəhər rayon polis şöbəsi əməkdaşlarının əməliyyat axtarış tədbirləri zamanı Şəkinin 32-ci rayon Paşa Əliyev küçəsi ev 28-də yaşayan Məmmədov Pərviz Yusif oğlunun evinə baxış keçirilib. Pulları sən açmışsan? Nə görə açmışdın? İstifadə edib. Özün istifadə edənsən? Eləyəm. Neçədəndir bu? Neçədən açmışsın? 15-16. Qulluq edirdin. Baxış zamanı orada xüsusi agrotexniki qaydada qulluq edilmiş, hündürlüyü 1 metr, ümumi çəkisi 960 qram olan 18 ədəd narkotik vasitə sayılan çətənə kolu aşkar edilib. Şəkər rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Şəkər sakininin yaşadığı evindən 18 kök tərkibində narkotik maddə olan çətənə kolu aşkar edilərək götürülmüşdür. Aşkar edilmiş narkotik vasitələr hal şahidlərinin iştirakı ilə qablaşdırılaraq hadisə yerindən götürülüb. Daha sonra narkotik vasitəni becərən Məmmədov Pərviz ifadəsi alınması üçün polis şöbəsinə gətirilib. Faktla əlaqədar Şəki şəhər rayon polis şöbəsində araşdırmalar aparılır. Gülşən Aslanova, Rasim Salehli, İmran Rəsulzadə, Kanal S xəbər.